Selamun aleyküm ve rahmetullahi ve berekatuh. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrahli sadri ve yessirli emri. وَاحْلُلْ عُقْدَةً مِّنْ لِسَانِي يَفْقَهُ قَوْلِي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وأصلح لنا شأننا كله ولا تكلنا إلى أنفسنا طرفة عين. Əziz, qiymətli qardaşlar, dəyərli cəmaat, aləmlərin Rəbbi olan Allaha sonsuz həmd sənalar olsun. Onun sonuncu Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmə, onun ailəsinə, səhabələrinə, əhli beytinə və qiyamət gününədək onlara gözəl şəkildə tabi olanlara Allahın salavatı, salamı, xeyir duası, bərəkəti olsun. Həmd olsun uca Allaha ki, Allah Teala bizləri günlərin ən üstünü, ən əzəmətlisi olan Arafa günündə məclislərin ən xeyirlisi, ən hörmətlisi olan elm məclisində, süfrələrin ən faydalısı, nemətləri, ikramları ən bol olan iftar süfrəsində cəm edib toplayıb. Həqiqətən də insanın bütün bu xeyirlərə müvəffəq olması, özü də eyni anda, eyni zamanda, eyni məkanda böyük bir faydadır, böyük bir xeyirdir. Allah Subhanahu ve Teala bunları yalnız üstün gördüyü, sevdiği, seçtiği şəxslərə bəxş edir. Uca Allah buyurur, فَمَنْ يُرِدِ اللّٰهُ أَنْ يَهْدِيَهُ يَشْرَحْ صَدْرَهُ لِلْإِسْلَامِ. Allah Teala kimin hidayətin istəyirsə, onun sinəsini İslam'a açır. İslam'a, yəni onun içərisində olan ibadətlərə, əməllərə, istər fərz olsun, istər nafilə olsun. Qəlbində bütün bu ibadətlərə qarşı sevgi, istək, məhəbbət qoyur. Rəğbət, arzu qoyur. Sevinç qoyur, fərəh hissi qoyur. Hamısı Allah Teala'nın insan üçün xeyir istəməyinin əlamətidir. Uca Allah buyurur, أَفَمَنْ شَرَحَ اللّٰهُ صَدْرَهُ لِلْإِسْلَامِ فَهُوَ عَلَى نُورٍ مِّنْ رَبِّهِ. Allahın sinəsini İslam'a açdığı şəxs artıq Rəbbi tərəfindən bir nur, bir işıq üzərədir. فَوَيْلٌ لِلْقَاسِيَةِ قُلُوبُهُمْ عَنْ ذِكْرِ اللّٰهِ. Vay olsun qəlbləri Allah'ı zikr edib xatırlamaqdan qafil qalan, xəbərsiz qalan şəxslərə. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm səhih hədisində buyurur ki, həqiqətən də Allah dünyanı sevdiyi şəxslərə də, sevmədiyi şəxslərə də bəxş edir. Dünya, onun içərisində olan hər bir şey, insan istər mömin olsun, istər kafir olsun, İstər abid, ibadət əhli olsun, istər asi, günahkar olsun. Allah Teala dünyanı hamıya bəxş edir. Çünki dünyanın Allah yanında qədir, qiyməti, dəyəri yoxdur. Təsəvvür edin, əziz cəmaət, sübh namazının 2 rükət sünnəti dünya və onun içərisində olan hər bir şeydən üstün, xeyirli, fəzilətlidir. Təkcə sübh namazının 2 rükət sünnəti. Dünya yarandığı vaxtdan etibarən ta qiyamətə qədər bu 2 rükət namaz üstün, fəzilətli və xeyirlidir. Amma uca Allah imanı, İslamı, yaxşı əməlləri, salih işləri, doğru sözü, doğru əməli, eləcə də günahlardan, asirilərdən tutub özünü saxlayıb uzaq dayanmağı ancaq sevdiyi, seçdiyi, hidayət etdiyi şəxslərə bəxş edir. Qiymətli cəmaət, bizlər
çox əzəmətli bir mövsümdəyik. Zilhiccə ayı hicri qəməri təqvimin sonuncu ayıdır. Bu ayın adının mənası İslamın 5 əsas fərz ibadətlərindən biri olan həc ibadətindən götürülmüşdür. Zilhiccə, yəni içərisində həc ibadəti olan ay. Möminlərin əmiri Ömər İbn-i Xattab radiyallahu anhunun xilafəti zamanı bilirsiniz, İslam dövləti çox böyüyür. Müxtəlif əyalətlər, şəhərlər, millətlər, xalqlar İslama daxil olur. Səhabələr dövlətin gedişatı ilə əlaqəli olan yazıları, müqavilələri, sənədləri, tarixləri ilə birlikdə qeyd etmək istəyirlər. Lakin o zamana qədər bir il, bir ay, bir gün, bir tarix yox idi. Məsləhət məşvərət edirlər Ömər radiyallahu anhu ilə. Ya əmirəl-müminin, bir təqvim olsun, bütün bu işlər, dövlət işləri, dünya işləri, ahirət işləri hamısı qeyd olunsun, yazılsın. Ömər radiyallahu anhu səhabələri toplayır ətrafına, bu təqvim necə bərpa olunsun, necə qurulsun deyə məsləhət məşvərət edir. İlk öncə il hansı hadisədən başlansın? Bəzi səhabələr deyirlər ki, fil hadisəsi olan ildən başlasın. İndiyənə qədər biz belə gəlmişik. Fil hadisəsi olan ildən. Bəzi sahabələr deyirlər, Allah Nəbisi Muhammed sallallahu aleyhi və səlləmin dünyaya gəldiyi gündən başlanılsın. Yaxın tarixdir, əksər insanlar əzbər verir. Müxtəlif hadisələri Bədir döyüşün, məsləhət edirlər ki, Bədir döyüşündən başlanılsın tarix tutulmağa. Amma Əli ibn Əbi Talib, Əbul Həsən, Ömər radiyallahu anhunun ən çox məsləhət məşvərət etdiyi səhabə deyir ki, ey möminlərin əmiri, gəl təqvim Məkkədən Mədinəyə hicrət olunma hadisəsindən başlanılsın. Ona görə ki, ərəblər arasında hələn belə bir hadisə olmamışdı. Allah Taala'nın dinini yaşaya bilmək üçün, ona ibadət və itaət etmək üçün bir şəhərdən o biri şəhərə hər bir şeyini, işini, gücünü, malını, mülkünü qoyub getmək. Başda möminlərin əmiri Ömər ibn-i Xattab, sonra da səhabələr bununla razılaşırlar. İl hicrət olan hadisədən hesaplansın. Yaxşı, ay hansı olsun? Aylar hansı olsun? Osman radiyallahu anhu deyir ki, İslam dininin 5-ci dayağı həc ibadətidir. Gəlin, həc ibadəti olan ayı ilin 12-ci ayı qoyaq. Həc ibadəti sonuncu ibadət olduğu kimi o 5 əsas içərisində həc ibadəti olan ayda təqvimin sonuncu ayı olsun. Növbəti ay isə olsun Allahın ayı Muharrem ayı. Osman radiyallahu anhunun Zinnureyn, 2 nurun sahibi, mələklərin həya etdiyi sahabə bu təkliflə razılaşırlar və hicri qəməri təqvim qurulmağa başlayır. Zilhiccə ayı olur 12-ci ay, ondan sonra gələn ay isə olur Muharrem 1-ci ay. Ayların sayı göylər və yerlər yaranandan etibarən Allahın kitabında 12-dir. Uca Allah Tövbə surəsində buyurur, İnnə iddətəş-şuhuri indallahi 12 şəhran fi kitabillahi yevmə xalaqallahus-səmavati vəl-ard. Həqiqətən də ayların sayı göylər və yerlər yaranan vaxtdan bəri Allahın kitabında 12-dir. Minhə ərba'atun hurum. Bu 12 ayın 4'ü haram aydır. Zəlikə dinul qayyim.
doğru din məhz budur. Fələ təzlimu fihinnə ənfusakum. Bu 4 ayda öz-özünüzə zülüm etməyin. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm səhih hədisində buyurur, İnnə zəmənə qad istədarəkə həyətihi yevmə xalaqallahu səməvati vəl-ard. Həqiqətən də zaman, vaxt, göylərin və yerin uca Allah tərəfindən yarandığı vaxtdan etibarən öz axarında gedir. Əs-sənətu 12 şəhra. İl 12 aydır. Minhə ərba'atun hurum. Onun 4'ü haram aydır. Zilqa'de, Zilhicce, Muharram, bir de Cumədəl-Əxirə ayı ilə Şaban ayının arasında olan Rəcəb ayı. Üçü ard-arda gəlir. Zilqadə, Zilhiccə, Muharram. Hal-hazırda biz Zilhiccədəyik. Zilqadə Zilhiccədən əvvəlki ayıydı. Muharram isə Zilhiccədən sonraki aydı. Bir də Rəcəb ayı. Bu 4 ay haram aydır. Haram ay yəni müqəddəs ay, hörmətli ay, dəyərli ay. Bu aylarda olunan ibadətlərin savab və mükafatı digər aylarda olduğu kimi deyil. Eləcə də bu ayda edilən günahlara cəza yazılması digər aylarda olduğu kimi deyil. Hətta İslamdan qabaq, əziz qardaşlarım, cahiliyyə ərəbləri bu 4 ayda çalışarlarmış ki, müharibə eləməsinlər. Günah işlər görməsinlər, bu ayın hörmətini saxlasınlar. Bizlər, Allah razı olsun, elm əhli, müəllimlər, şeyxlər, alimlər kifayət qədər bu Zilhiccə ayının fəzilətindən dərslər, moizələr etdi. Allah həmd olsun ki, əksər cəmaat bunu bilir, bundan xəbərdardır. Allah yanında ən üstün, ən dəyərli 10 gün. Bu 10 gündə edilən ibadətlər Allaha ən xeyirli, ən sevimli olan ibadətlərdir. İnsan həyatı boyunca Zilhiccə ayının ilk 10 günündə etdiyi kimi Allaha daha sevimli, daha xeyirli bir ibadət edə bilməz. Səhabələr deyir, ya Rasulallah, bu 10 gündə edilən ibadət Allah yolunda cihaddan da mı Allaha sevimli, xeyirlidir? Rasul sallallahu aleyhi və səlləm deyir ki, Allah yolunda olan cihaddan da xeyirlidir, sevimlidir. Yalnız o şəxs ki, malı ilə, canı ilə gedir Allah yolunda döyüşməyə, onun nə malı qaydır, nə canı qaydır. Allah yolunda şəhid olur. O şəxs istisna. Bu 10 gün sanki Ramazan ayının son 10 gecəsi deməkdir. Bu 10 gün sanki Ramazan ayının son 10 gecəsi deməkdir. Necə ki, Ramazan ayının son 10 gecəsi ən üstün, ən fəzilətli gecələrdir. Zilhiccə ayının ilk 10 günü də ən fəzilətli, ən üstün 10 günlərdir. Allah Teala buyurur, وَالْفَجْرِ وَلَيَالٍ عَشْرٍ وَالشَّفْعِ وَالْوَتْرِ. And olsun fəcr vaxtına, sübh çağı, and olsun 10 gecəyə, and olsun təkə və cütə. Burada 10 gecə həm Ramazan ayının son 10 gecəsidir, həm də Zilhiccə ayının ilk 10 günüdür. Allah Teala bu əzəmətli 10 gündə çoxlu xeyirli, fəzilətli ibadətlər buyurur. Nə insan əməl edirsə etsin, hamısı Allaha xeyirli və sevimlidir. Özü də ən xeyirli, ən sevimli. Kifayətdir bu fəzilət olaraq. Bir kişi Ramazanda sədəqə verir. Bir kişi də Zilhiccə ayında sədəqə verir. Hansı daha üstündür, qiymətli qardaşlarım? Ramazanda verdiyi sədəqə mi, yoxsa Zilhiccədə verdiyi sədəqə mi? Cavab, Zilhiccədə verilən sədəqə. Zilhiccə ayının ilk 10 günündə verilən sədəqə, edilən zikir, edilən dua Ramazanın ilk 10 günündə, yaxud da orta 10 gündə, yaxud da axır 10 günündə edilən zikirdən, duadan, verilən sədəqədən daha üstün, daha vəzilətlidir. Hələn bunlar ən asan, rahat ibadətlərdir. Digər ibadətlərin savabı, mükafatı daha böyükdür. Bu ayda Arafa günü var.
Necə ki, Ramazanın axır 10 gecəsində Qədir gecəsi olduğu kimi. Nə deməkdir Arafa günü? Cavab, Qədir gecəsi nə deməkdirsə, Arafa günü də o deməkdir. Arafa günü Uca Allahın bəndələrin ən çox cəhənnəmdən xilas etdiyi gündür. Ən çox cəhənnəmdən bəndələrin xilas etdiyi gün Arafa günüdür. Arafa günü duaların qəbul olunduğu gündür. Alimlər buyururlar ki, bu gündə edilən duaların əksəriyyəti heç bir il ərzində keçmədən qəbul olur. Bu günün xüsusi duası var. La ilahe illallah vahdehu la şerike leh, lehul mulku ve lehul hamdu ve huve ala kulli şeyin qadir. Necə ki, Qadir gecəsində Allahümme inneke afuvun tuhibbul afve fa'fu anni duası olduğu kimi. Bu zikir təkcə Arafa günü deyilmir. Qeyri günlərdə də deyilir. Bu zikrin fəziləti haqqında Rasul sallallahu aleyhi və səlləm buyurur ki, mən və məndən əvvəlki peyğəmbərlərin dedici ən xeyirli kəlmədir bu kəlmə. Ona görə həmişə, qardaşlar, bu dua, bu zikir dilimizdə əzbər olmalıdır. Hər bir həyatımızın zamanında, halında, vəziyyətində. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm buyurur ki, Allaha ən sevimli olan gün Zilhiccə ayının 10-cu günü, yəni bugün və Zilhiccə ayının səhəri 11-ci gün, qurban kəsmə günü. Allah yanında ən sevimli, ən hörmətli günlərdir. Bu günün orucu insanın 2 il günahların bağışladıb əff edir. Əgər insan böyük günahlardan çəkinirsə, 1 il keçmiş və 1 il gələcək. Allah müvəffəq etdi. Bizlər bu ibadət, bu xeyir üzərə yaşadıq. Həyatımızda əməl etməyə çalışdıq. Buna görə çoxlu sevinməli, çoxlu fərəh hissi keçirməli. Ya Rabbi, əksər insanların qafil qaldığı bir əməldir. Xəbərsizdilər. Arafa günü, Arafa orucu, Arafada zikir. İnanın ki, əksər insanlar soruşurlar. Yəni, bugün oruc mu var idi? Bugünə məxsus zikir mi var idi? Bugünə məxsus dua mı var idi? Bu da, qardaşlarım, ölkəmizdə olan doğru, haqq, Quran, sünnə, salih sələflər dəvətinin nəticəsidir, bəhrəsidir. Haqq dəvət gələndən sonra insanlar başladı elmlənməyə. Doğru dini öyrənməyə. Baxaq, 20 il, 25 il bundan qabaq Əqiq qurbanı adlı bir şey var idi. 17, 19, 21-ci gün hicamə etmək var idi. 13, 14, 15 orucu var idi. Məscidə girəndə oturmamışdan qabaq 2 rükət namaz qılmaq var idi. Cəmaət namazlarına bu qədər axın-axın gəlmək var idi. Böyük qardaşlar, Allah razı olsun, desinlər. Mən ən balacayam, mən bu şeyləri görməmişəm heç. Ərəfə orucu, Aşura orucu. Aşura oruc adlı bir şey nə idi, qardaş? Aşura deyiləndə ağlaşmaq, ondan sonra özümüzü vurmaq, elə şeylər təsəvvür olunurdu. Sən demə, bugün Allahın ayıymış Muharram ayı. Bu gündə oruç tutmaq var imiş. Bayram günləri oruc olmaq olmaz. Bayram günləri sevinç, fərəh hissləri olan günlərdir. Belə şey var idi. Hamısı deyir, gün ortaya qədər oruc olacaq hələ. Heç nə yeyib içməyin. Və s. şeylər var idi. Allaha dua eləmək, Allahı zikr eləmək, Allahdan birbaşa istəmək çox nadir insanlarda var idi. Hər bir firqə öz pirin, öz şeyxin, öz evliyasın yaşadığı yerdə təbliğ edirdi ki, Allahla aranda vasitə götür. Allahla aranda şərik qoş. Sünnənin fəziləti, doğru əqidə, doğru mənhəc, rəhbəri sevmək, ətrafında cəm olmaq, səhabələri sevmək, onların hörmətini saxlamaq, onların haqqında ağlımıza nəsə gəlsə onu dilimizə gətirməmək və s. Hamısı qardaşlarım, bax bu, haqq dəvətin gəlişi səbəbi ilə oldu. Uca Allah buyurur, وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلِ İnnəl batilə kənə zəhuqa. Haqq gəldi, batil getdi. Həqiqətən də batil getməyə məhkumdur. Baxaq, qardaşlarım.
bütün o zəlalət firqələr, cəmaatlar, nə bilim, obyektlər hamısı başına döyür. Artmaqdan azalmır. Çoxalmaqdan zəifləyirik. Hamısı bundan giləy-güzar eləyir. Əvvəlki kimi pirə ocağa gəlmək yoxdur. Əvvəlki kimi yas məclisləri, bozbaşlar və s. yoxdur. Əvvəlki kimi mövlud keçirdən yoxdur. Şahid eləyir, dərdə baxsan Allah. Əvvəlki kimi mənə mövluda çağıran yoxdur. Allah həmd elə ki, yoxdur, Allaha şükür. Demək, cəmaat hidayət olur, ayılır. Musiqili, içkili toylar azalıb, şəriətə uyğun toylar keçirilir. Allah həmd olsun. Əvvəlki qədər bu qədər elm məclisləri, fəzilət yox idi. İndi Allah həmd olsun, insanlar toplaşır. Hamısı qardaşların bu haqq dəvət gəlişi səbəbi ilə oldu. Sabah Zilhiccə ayının 10-cu günüdür artıq. Allah yanında ən sevimli 2 gündən biri Zilhiccə ayının 9-u və 10-u. Sabah inşallah səhər tezləndən Qurban Bayramı namazı var. Qurban Bayramı İslamda ən əzəmətli 2 bayramdan biridir. Yevmul Fıtr, Ramazan Bayramı, Yevmul Adha, Qurban Bayramı. Bu bayramın bir neçə ədəbləri var. İstəyirəm onları həm özümə, həm də sizlərə xatırladım. Əziz qardaşlarım, axşamdan yaxşıca hazırlaşın. Paluzu, paltaruzu, ətrüzü, gözəl geyinməyə çalışmaq. Çünki bayramlar İslamın şuarıdır. Allahın ən çox bərəkətinin, xeyrinin nazil olduğu günlərdir. Bayramlar yüksək əhval-ruhiyyə istəyir. Təbəssüm istəyir, mehribançılıq istəyir. Səhər sübh namazını qılandan sonra yaxşıca yuyunmaq, təmizlənmək, qusul almaq, ondan sonra ətirlənmək, gözəl səliqəli paltarlar geyinmək. Bayrama gedəndə oruc olmayın. Çünki bayram günləri oruç tutmaq olmaz. Amma və lakin çalışın, qarnunuzu yeməklə, içməklə doyuzurmayın. Qurban bayramı Ramazan bayramından fərqlənir. Allah Resulü sallallahu aleyhi və səlləm Ramazan bayramı namazına gidəndə tək sayda xurma yeyərmiş. 1, 3, 5, 7, 9. Amma Qurban bayramında isə həmin günü az bir şey yeyərmiş, oruc olmasın ki, kəsəcəyi qurbanı özü iştahla yesin. Onun ətindən özü iştahla yesin. Buna da fikir vermək Allahın köməklici ilə. Ondan sonra məscidə gediş-gəliş yollarımız imkan varsa fərqli eləyəyim, bu da sünnədir. Bayram namazını əgər açıqlıq bir yerdə qılarıqsa, musallədə, namazgahlarda gəlib oturmaq və bayram namazını gözləmək. Bayram namazından qabaq namaz qılmaq olmaz. Mütləq şəkildə. İstər duha namazı olsun, istər istixarə namazı olsun, istər dəstəmaz aldıqdan sonra 2 rükət namaz olsun, qılmaq olmaz. Ancaq əgər insan bayram namazı məsciddə qılacaqsa, o zaman bayram namazından 5-10 dəqiqə qabaq gəlib məscidi salamlama namazını qılıb otura bilər. Məscidi salamlama namazını qılır, sonra oturur, qardaşlarım, bayram təkbirləri ilə məşğul olur. Bəli, bayram təkbirləri ilə görürsən ki, bəzən insanlar açır Quran oxuyur, yaxud da bir faydalı elmi kitab oxuyur. Bunlar yaxşı əməllərdir. Lakin həmin vaxtı ən üstün, ən fəzilətli olan bayram təkbirləri ilə məşğul olmaqdır. Bayram namazının qılınmağı, xütbə, Allah həmd olsun, hər birimizə bəllidir. Qurban bayramı namazını tez qılmaq yaxşıdır, sünnədir. Peyğəmbər s.ə.v Ramazan bayramın biraz gec qıldırarmış ki, fitrə zəkatını çıxartmayanlar fitrə zəkatını çıxartsın. Amma qurbanı tez qıldırarmış ki, insanların heyvan kəsməyi var, bölüşdürməyi var, paylamağı var. Qurbanı bayram namazından sonra kəsmək. Qəbul olunan qurban bu şəkildə olur. Namazı qılıb, qurtardıqdan sonra gəlib kəsmək. Heyvanı kəsməyin ədəbi, qaydası, Allah həmd olsun bizlər bilirik. Allah Teala bunu bizə öyrədib. Bıçağı iti eləmək, üzü qibləyə tərəf çevirmək, kəsəndə Bismillah, Allahu Əkbər demək, sünnədə əlavə olan dua, Allahümmə həzə minkə və ləkə. Allahım,
Bunu mənə sən vermisən, mən də bunu sənin üçün qurban kəsirəm. Allahümmə həzə anni və an əhli beyti. Allahım, bu qurban mənim və mənim ailəmin adındandır. Çalışmaq bir heyvanı o biri heyvanın gözünün qabağında kəsməmək, bəyənilmir. Bıçağı iti eləmək ki, heyvan tez canını tapşırsın. Heyvanı da kəsəndən sonra onun mütləq ətindən yemək. Həmin günü ən iştahla yiyəcəyimiz yemək məhz o olsun. Yaxşı olar ki, insan kəsmiş olduğu qurbandan biraz özü yesin, biraz ailəsinə saxlasın, biraz qohum-əqrabaya, yaxın qonşulara versin, biraz da versin kasıb-küsübə, fağır-fuqaraya. Ən gözəli bax bu şəkildə bölməkdir. Birazını özüyə saxlayırsan, birazını qohuma, qonşuya verirsən, birazını da ehtiyac sahiblərinə və kasıb şəxslərə. Bu da daha çox savab mükafat qazanmağa səbəb olur. İxlasla Allah üçün heyvanları kəsmək. Bilmək ki, lən yənəlallaha luhumuha və la dimauha. Allaha onun nə əti çatır, nə də qanı çatır. Vəlakin yənaluhu təqva minkum. Allaha çatan sizin təqvanızdır. Nə niyyətlə? İxlasla kəsməyiniz. İnəkdir, dəvədir. Bunlara 7 nəfər şərik olub kəsə bilər. Keçidir, qoyundur, qoçdur. Bunu bir şəxs özü və ailəsinin adından kəsə bilər. Şəri yaşlarda hər birimizin bildiyi kimi. Qoyunda, qoçda, quzuda 6 ay olmalıdır. Keçidə 1 il olmalıdır. İnəkdə 2 il olmalıdır. Dəvədə isə 5 il olmalıdır. Dəvədə isə 5 il olmalıdır. Ondan sonra Zilhiccə ayının 10-cu günündən sonra gəlir 11, 12, 13-cü günlər. Bunlar adlanır Əyyəmut Təşriq. Əyyəmut Təşriq. Bu günlər də fəzilətli günlərdir. İslam əhlinin bayramıdır. Rasul s.ə.v buyurur ki, ey İslam ümməti, Zilhiccə ayının 9-u, 10-u, 11-i, 12-si, 13-ü biz müsəlmanların bayramıdır. Yemə içmə günləridir. Təşrik günləri də məhz yemək, içmək, Allahı zikr etmək günləridir. Bu günlərdə oruç tutmaq olmaz. Ancaq Allaha zikr edib ibadət eləmək, gözəl faydalı işlərlə məşğul olmaq, Quran oxumaq, zikr eləmək, təşrik təkbirləri, bax bu cür demək əhval ruhiyyədə olmaq. Qurbanın da kəsimi Zilhiccə ayının 10-u bayram namazından başlayır və ta 13-cü günü gün batana qədər davam edir. Kimsə 13-cü gün batmağa 5 dəqiqə qalmır, heyvanın başını kəssə, qurbanı sayılır. Eybi yox. Soymağıdır, bölməyidir, gün batandan sonra olsa da olar. Heyvanı səhər də kəsmək olar, axşam da kəsmək olar, hər ikisində də. Lakin gündüz kəsmək ona görə yaxşıdır ki, görürsən, kəsib heyvanın bölgüsü var, paylanması var, gündüz daha yaxşıdır. Heyvandan, qardaşlarım, qurbanlıq ətdən hamıya verir. Ayırmayın, məsələn, bu namaz qılandır, bu namaz qılmayandır. Bu oruç tutandır, bu oruç tutmayandır. Bu nə bilim müsəlmandır, bu məsələn qeyri-müsəlmandır. Xeyr, hətta kafirə belə qurban payından, qurban ətindən vermək olar. Bu zaman sən qurban kəsmə savabı, qurban əti vermə savabı qazanmaqla yanaşı onu İslama qəlbin isinişdirmək, qəlbində sevgi, məhəbbət oyatmaq, İslamın nə qədər mərhəmətli, gözəl bir din olduğun göstərmə savabı da Allahın köməkliyi ilə qazanırsan. Allahın müvəffəqiyyəti ilə xatırladığım, yadımda olanlar bu qədər. Allah subhanahu və teala bu gözəl, bu fəzilətli günləri, hələm qarşıda 4 daha fəzilətli gün var, yaxşı şəkildə keçirməyi bizə nəsib eləsin. Zilhiccə ayının 10-un, 11-in, 12-sin, 13-ün gözəl, faydalı, xeyirli işlərlə çalışın, qardaşlarım. Bu günlərdə çox da özünüzü məşğul eləyən, artıq işlərlə məşğul olun. Ailəyə, qohum-əqrəbiyə, yaxınlara, qardaşlara, məscidə, qohum-əqrəbə ziyarətləri vaxt ayırın. Gedin, ailəni götürün, dincəlin, bir gəzin, bir istirahət eləyin. Hamısı bunlar nədir? Allah Subhanahu taalanın bizə vermiş olduğu bayram günləridir. Hətta nə buyurur? Yemək içmə günləri. Yəni oruç da tutmuyor. Allah Taala bizləri bu gözəl günləri yaxşı şəkildə keçirməyi nəsib etsin. Allah Subhanahu və Teala bizlərə bir daha Zilhiccə ayı, Arafa günü yaşamağa
müvəffəq etdiyi ona həmd-ü sənalar olsun. Uca Allaha bu duaların qəbul olunduğu gündə dua edib deyək ki, ya Rabbi, hələn bizi çoxlu arafalara yetişdir. Ya Rabbi, bizə çoxlu zilhiccələr nəsib elə. Ya Rabbi, bizi bu bağışladığın Arafa günündə bağışla. Ya Rabbi, bizi sabah da bağışla. Ya Rabbi, bizi birisi gündə bağışla. Ya Rabbi, bizi həmişə bağışla, həmişə bizi əff elə. Həmişə əmin-amanlıq içərisində et bizi. Ruzumuzu bol eylə. Canımızı, bədənimizi sağ-salamat eylə. Allahım, bizi daima əmin-amanlıq, rahatsızlıq içərisində et. Səni zikr etməyə, sənə şükür etməyə bizlərə müvəffəq et, asanlaşdır. Allah Teala hər birimizi eşidir, başa düşür, faydalanan və ən gözəlinə tabi olan qullarından etsin. Və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi və səlləmə təslimən kəthira ilə yevmiddin. Amin.